Sabirabadda yaz əkin kampaniyası ilə əlaqədar suvarma işlərinin daha da yaxşılaşdırılması üçün işlər davam etdirilir. Rayon ərazisində suvarma işlərinin fasiləsiz və keyfiyyətli aparılması üçün Sabirabad Mexaniki Suvarma İdarəsi tərəfindən cari və əsaslı təmir işləri aparılır. İdarə tərəfindən rayon ərazisində 36712 hektar əkin sahəsinə xidmət göstərilir. Suvarma işləri üçün Kür çayı üzərində yerləşən stasionar və üzən nasoslardan istifadə olunur. Hal-hazırda yaz əkini kampaniyasına hazırlıq işləri davam edir və demək olar ki, başa çatmaq üzrədir. Belə ki, bu məqsədlə nasos stansiyada olan mexaniki avadanlıqlar, elektrik avadanlıqları təmir olunaraq saz vəziyyətə gətirilir. Suvarma kanalları lildən təmizlənir. Suvarma kanalları üzərində olan hidrotexniki qurğular təmir olunaraq saz vəziyyətə gətirilir. Suvarma işlərini həyata keçirmək üçün Kür çayının sağ və sol sahillərində 60 ədəd nasos stansiyada 126 ədəd su nasosu aqreqatı vardır. Bu su nasosu aqreqatlarının 1 saniyədə 69 kub metr su çəkmə qabiliyyətinə malikdir. Yaz əkini kampaniyasına hazırlıqla əlaqədar olaraq 2 ədəd elektrik mühərriki əsaslı, 12 ədəd cari təmir olunmuş, 3 ədəd su nasosu təmir olunmuş, əsaslı təmir olunmuş, 26 ədəd cari təmir olunmuşdur. Bu il ərzində 70 kilometr suvarma kanalı lildən təmizlənib. Həmçinin ötən ilin son 3 ay ərzində yeni 2,5 kilometr nov kanal çəkilib və 1,2 kilometr uzunluğunda torpaq məcralı kanal beton üzlüyü alınıb. 90 hidrotexniki qurğu sazlanıb. 500 kilometrdən çox suvarma kanalı təmizlənib. Fermerlər Kür çayı üzərində yerləşən nasos stansiyaların suvarma üçün böyük əhəmiyyət daşıdığını deyirlər. Belə ki, üzən nasoslar su səviyyəsinə görə nizamlandığı üçün çətinliklər aradan qalxır. Həmçinin yeni çəkilən beton nov kanal və torpaq məcralı kanalın beton üzlüyü alınması su itkisinin qarşısını alır. Nəticədə əkin sahələrinin su ilə təmin olunması asanlaşır. Vaxtı-vaxtında mexaniki suvarma idarəsinin işçiləri bizə qayğı göstərib, motorları saz səviyyədə saxlayıblar, Allahvardan başın üstündə. Nə qədər köhnə motorlar var idi, nasoslar var idi, yenisi ilə əvəz olunub. Hansı ki, saniyədə, məsələn, bir qub su vuran nasoslara indi 3 qub, 4 qub su vuran nasoslarla əlavə eləyiblər. İndi hal-hazırda, deməli, bu əsas saxlının 3 dənə suyu var da, biraz deyərlər ki, məsələn, çıxış suyu, boy suyu, bir də dən suyu. İndi Allahın köməkliyi ilə indi biz bu mayında çıxış suyunu vurmuşuz, çıxışımızı almışıq, hamısı göz qabağındadır. Qalıb indi birazdan sonra boy suyu vuracaq, indi bu bayramdan biraz sonra Allah qoysa, havalar yağının keçməsinin özünü də bizə çox təsiri, köməkliyi oldu. Sonra da Allah qoy, Allahın köməkliyi ilə deməli bir bar suyu verəcəyik, haradasa deməli bu da gedəcək aprel ayının axırları, belə mayanın əvvəlləri. İstədiyimiz vaxtı kanalda su var. Kanal vaxtı-vaxtında təmizlənir, ələl xüsus. Su içkisinə yol veririk biz kanalın, məsələn, qazılmamasında. Kanalda bak, gördüyünüz kimi, vaxtı-vaxtında hamısı bağı qazılıb, gül kimi, kanalın içində su deyilir, bu vaxtda su məhsulumuzu suara bilərik. Su itkilər çox olurdu, istənilən mənzil başına gedib çatmırdı, taxıl sahələrdən gedib çatmırdı. Bu beton kanal olandan sonra işimiz çox-çox yüngülləşdi, çox-çox xeyirlər oldu bizim bu fermirlərə, bizim təsərrüfatlara. İstənilən vaxtında su mənzil başına çatır, istənilən adamlar istifadə edə bilir, taxırın suara bilir, yoncasını suara, bostan, su itkisinin çox-çox qarşısını alınır. İdarədən verilən məlumata görə yaz əkin işləri ilə əlaqədar suvarma işlərinə hazırlıq artıq başa çatmaq üzrədir. Hazırda çay üzərində yerləşən hidrotexniki qurğular saz vəziyyətdədir və kanallarda suyun axımı üçün lazımı tədbirlər görülüb.